Allah Rəsulu sallallahu aleyhi ve sellem buyurur ki, qohumluq əlaqələrini quran kəs o kəs deyil ki, möhkəm olan, yəni qurulmuş, artıq qurulmuş əlaqələri saxlasın. Qohumluq əlaqələrini həqiqi quran kəs o kəsdir ki, qırıq olan qohumluq əlaqələrini bərpa etsin. Yəni bir insan düşünür ki, qohumum mənimlə əlaqə saxlamır, məni axtarmır, mən dünəndən axtarmıram. Yox, bu cür olmalı deyil. İnsan gərək o qırıq olan əlaqələri bərpa eləsin. Həqiqi qohumluq əlaqələrini quran kəs də budur. Və bu da fəzilətli əməldir. Qohumluq əlaqələrini möhkəmləndirmək, saxlamaq ibadətdir. Dinimizdə əmr olunan əməllərdəndir. Allah Rəsulü sallallahu aleyhi ve sellem digər bir hədisində buyurur ki, kim ruzisinin artmasını və ömrünün uzadılmasını istəyirsə, qohumluq əlaqələrini möhkəmləndirsin. Və həmçinin də bilmək lazımdır ki, qohumluq əlaqələrini kəsmək də təhlükəli məsələdir, böyük günahlardandır. Allah Subhanahu taala Qurani Kərimdə buyurur ki, "Fəhəl əsəytum in təvəlləytum ən tufsidu fil ardı və tuqattiu arhamakum." Əgər haqdan üz döndərsəniz, ola bilsin ki, yeryüzündə fitnə fəsad törədə və qohumluq əlaqələrini kəsəsiniz. Ulaikəllezina la'anahumullahu fa'asammahum və a'ma absarahum. Onlar o kəslərdir ki, Allah onlara lənət etmiş, qulaqlarını kar və gözlərini kör etmişdir. Fikir verin, məsələ təhlükəli məsələdir. Və Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, qohumluq əlaqələrini kəsən kəs cənnətə girməz. Fikir verin. Ona görə bu məsələyə bəzi insanlar yəni ciddi yanaşmır. Məsələ ciddi məsələdir. Həm fəzilətlidir, böyük fəziləti var və həmçinin də təhlükəli məsələdir. Ona görə insan bacardığı qədər qohumluq əlaqələrini möhkəmləndirsin. Və qohumluq əlaqələrini möhkəmləndirmək də yəni o demək deyil ki, hər gün onları ziyarət eləmək, hər gün gedmək yox. Bacarmırsan, ziyarət edə bilmirsən, vaxtın yoxdur, işin var və s. Heç olmasa zəng elə. Axtar, hal-əhval bil, yəni məktub yaz və s. Yəni bu qohumluq əlaqələrinin konkret olaraq bir həddi yoxdur. Qayıdır urfa. Yəni bir insan zəng eləyirsə, artıq bunu axtarırsa öz qohumunu, artıq bu da qohumluq əlaqələrinin qurmaq sayılır. Qohumluq əlaqələrini möhkəmləndirmək sayılır. Rahat. Zəng elə, axtar, yəni çətin olan bir şey deyil. Və bacardığı sürəcə yardım edə bilirsən, yardım elə. Ona görə insan gərək bu məsələyə ciddi yanaşsın və doğrusunu Allah